Gənclər onun imzasıdır. Gəncə gəncləri ümumilli lider Heydər Əliyevi flashmobla anıblar. Onun imzası ilə. Ulu Öndər Heydər Əliyevin anım günü Gəncədə gənclər tərəfindən qeyri-adi şəkildə qeyd olunub. Gənclər ümumilli liderin canlı imzasını yaradıb. Gənclik onun imzasıdır adlı layihə çərçivəsində 300-dən çox gəncin iştirakı ilə eni 17 metr, uzunluğu isə 40 metrdən ibarət Heydər Əliyevin ilk canlı imzası, dünyada isə ikinci böyük canlı imza yaradılıb. Aksiya Gəncə şəhər icra hakimiyyətinin dəstəyi, Odlar Yurdu Gənclər İctimai Birliyinin təşkilatçılığı ilə ümumilli lider Heydər Əliyevin adını daşıyan meydanda keçirilib. Gənclər siyasətinə görə Ulu Öndər Heydər Əliyevə borcludur. Gənclər hər zaman Heydər Əliyevə qəlblərdə yaşadır və bugünkü tədbirdə bir daha onu sübut edir ki, Heydər Əliyev daima bizimlədir. Layihənin ikinci mərhələsi olaraq ümumilli liderin imzası dünyanın ən böyük canlı imzası kimi yaradılacaq. Məqsəd Ulu Öndər Heydər Əliyevin imzasını Ginnesin rekordlar kitabına dünyanın ən böyük canlı imzası kimi yazdırmaqdır. Hətta onun canlı portretini yaratmağı belə planlaşdırırıq ki, dünyada cəmi 2 dahi şəxsiyyət üçün bu canlı portret hazırlanıb.